Salam, Real Interview efirdədir. Qarabağda aparılan monitorinqlər zamanı çox maraqlı bir fakt üzə çıxdı. Belə ki, dağıdılmış Azərbaycan abidələrinin, yəni milli mədəniyyətinə xas olan abidələrin sırasında düşmənin hədəf götürdüyü əsas yerlər, əsas obyektlər maraqlıdır ki, məhz dini abidələr və İslam dininə aid olan digər inanç yerləri olub. Doğrudan da çox dəhşətli bir mənzərədir və elə bir kənd, elə bir qəsəbə həmin ərazilərdə yoxdur ki, orada məscidlər ya tamamilə yerlə yeksan edilməsin, ya da ümumiyyətlə hər hansı bir onun müəyyən parçası, yəni artefaktın xırda bir hissəsi salamat qalsın. Daha doğrusu buna heç salamat demək mümkün deyil, çünki bu bir mənalı şəkildə Ermənistan tərəfinin məhz tolerant olmayan, ümumiyyətlə dini etiqadlara hörmət etməyən bir ölkə olduğundan xəbər verir. Və biz məhz dini abidələrə qarşı terrordan danışacağıq və bizim qonağımız Azərbaycan Respublikası Dini Qurumlarla İş Üzrə Dövlət Komitəsinin Xarici Əlaqələr Şöbəsinin müdiri Əli Həziyevdir. Hər vaxtınız xeyir olsun, Əli. Hər vaxtınız xeyir. Əli müəllim, doğrudan da çox dəhşətli mənzərədir. Bu, elə dövlət qurumu olan Mədəniyyət Naziri bu məsələni qaldırdı ki, əsas hədəf dini inanc yerləri olub. Yəni, tolerantlığa tamamilə hörmət edilmədən, heç bir insani çərçiviyə sığmayan dərəcədə. Ümumiyyətlə, Dini Qurumlarla İş Üzrə Dövlət Komitəsinin bu məsələ ilə bağlı fəaliyyətini bilmək istərdik. Hansı işlər görülmüşdü vətən müharibəsinə qədər və artıq vətən müharibəsindən sonra bu acınacaqlı faktlar üzə çıxarılandan sonra hansı işlər görülməkdədir? Təşəkkür edirəm. Mən də sizi salamlayıram. Dini Qurumlar İş Dövlət Komitəsi birisi də dövlətin din siyasətini həyata keçirir. Hal-hazırda Cənab Mübariz Qurbanlı rəhbərliyi ilə dini qurumlarla iş üzrə dövlət siyasəti həyata keçirilir. Əlbəttə ki, ölkə rəhbərliyinin qoyduğu tapşırıqlar və tövsiyələrə əsasən ümumi istiqamət çərçivəsində biz də öz fəaliyyətimizi qururuq. Ümumiyyətlə, doğru qeyd elədiniz, Ermənistan hər zaman tarix boyu dini abidələri hədəf almışdır. Burada artıq heç bir dini abidələrə ayrı seçkilik qoyulmadan xristiyan və müsəlman abidələrinin hamısına hədəf almışdır və dağıtma, xüsusən də Azərbaycan mədəni irsini, dini irsini silmə siyasətini həyata keçirmişdir. Müharibədən əvvəl də, demək, Azərbaycan Respublikası Dini Qurumlarla İş Dövlət Komitəsi bu istiqamətdə daim fəaliyyət göstərmişdir. Xüsusən kitabların nəşrini müxtəlif dillərdə əsirlikdə olan Dini Abidələr adlı bizim kitablarımız vardır. Alman, ərəb, rus, ingilis, fars müxtəlif dillərə tərcümə edilmiş və adiyyəti üzrə beynəlxalq təşkilatlara, diplomatik korpus nümayəndəliklərinə göndərilmişdir. Və bizimlə Azərbaycanda görüşdə olan xarici dini nümayəndələr və yaxud da beynəlxalq təşkilatlarla görüşlərimizdə daim bu kimi nəşrlərlə onlara təqdim edilmişdir. Bundan əlavə, istənilən daxili və xarici beynəlxalq tədbirlərdə Dövlət Komitəsi məsul işçiləri, xüsusən də Dövlət Komitəsi sədri səviyyəsində istənilən konferanslarda, forumlarda mahiyyəti üzrə danışılmaqla bərabər Qarabağ mövzusuna, dini abidələrin dağıdılmasına xüsusi önəm verilmiş. Qeyd etmək istəyirəm ki, bununla bağlı ötən illərdə foto sərgilər təşkil edilmiş, diyaloq və forumlar çərçivəsində xüsusən də Heydər Əliyev Fondunun təşəbbüsü ilə başladılmış tolerantlıq məkanı Azərbaycan layihəsi çərçivəsində dini abidələrin Azərbaycanda qorunması, bərpası, prosesi, şəkillərlə, fotolarla göstərilməklə bərabər dağıdılmış dini abidələrimiz də orada öz əksini tapmışdır. Bəs Əli müəllim, vətən müharibəsindən sonra bax, üzə çıxan faktlar və son monitorinqlər, yəqin siz də bunları almışsınız, hansı yeni faktlar ortaya çıxdı? Çünki söhbət təkcə müsəlman İslam dünyasına aid olan inanç yerlərindən, dini abidələrdən getmir. Hristiyanlığın digər təriqətləri, məsəl üçün elə sinagogların özü yahudilər, yəni bunlar da dağıdılıb axı. Bəli, düz vurguladınız. Biz komitə olaraq müxtəlif fotolar vasitəsilə, Sovet dövründə çəkilmiş fotolarla və statistikada dövlət statistika
da, yəni Azərbaycan arxivində olan materiallara və saylara əsasən biz öz hesablamalarımızı aparmışıq. Ancaq real vəziyyət əlbəttə ki, canlı bu Qurtar Türkmen müharibədən sonra, azad edilənlərdən sonra bir daha əyani şəkildə bizə göründü. 67 məscid vardır ki, bizim hesablarımıza görə 67. 67 məscid vardır ki, ondan yalnız biri sağ salamatdır. Təmir adı altında orada digər xarici tikinti şirkətləri ilə bərabər sanki gözə kül üfürmək məqsədi ilə sanki özünü tolerantlıq, multikulturalizm siyasətinin carçısı kimi göstərmək məqsədi ilə təmir aparmış, lakin oradakı Azərbaycan izini, kitabəsini, Cövhər ağa, mən söhbət edirəm yuxarı Cövhər ağa Şuşa şəhərindəki məsciddən, onun bərpa edilərkən oradakı Azərbaycan irsi silinmiş, xarici dövlətə məxsus olan bir məscid kimi təqdim olunmuş və sanki burada Azərbaycanlılar heç vaxt yaşamamışdır. Ondan istisna olaraq digər 66 məscid dağıdılmış, məhv edilmiş, nəinki dağıdılmış, təhqir edilmiş, orada digər cürbəcür heyvanlar saxlanılmış, fermalar, deyək ki, donuz fermasına çevrilmiş, məhz təhqir edilməsi məqsədi. Bu da birbaşa, deyək ki, tək Azərbaycana qarşı yönəlmiş bir aktdir. Ümumiyyətlə, insanlığa, dünya mədəniyyətinə qarşı təhqirdir, İslam dünyasına qarşı təhqirdir, biz belə hesab edirik ki. Demək, 67 məsciddən əlavə yüzlərlə xristiyan məbədləri də vardır ki, bunların da əksəriyyəti Alban kilsələridir. Onlar da ya dağıdılmış, yerlə bir edilmiş, yaxud da erməniləşdirilmiş, qriqanlaşdırılmışdır ki, erməni kilsəsi kimi təqdim olunsun. Sanki burada tarixən ermənilər yaşamışdır. Halbuki biz də tarixdən bilirik ki, ermənilər orada heç də tarixən yaşamamışdır. Ümumiyyətlə, Alban kilsəsinin dini nöqtəyi nəzərdən erməni kilsəsi ilə deyək ki, müqayisəsi aparalda tamam fərqlidir. Xastan başlamış, digər elementlərə qədər. İzadə vaxt varsa, mən Əlbəttə, tarixi nöqtəyi nəzərdən... Amma çox qısa xayiş edirik, çünki növbədə həmin bu... Azərbaycanda xristiyanlıq ilk dövrlərdən yayılmışdır. Bu da heç də erməni kilsəsindən bizə keçməmişdir. Birbaşa İsa Məsihin həvariləri vasitəsilə Azərbaycana, Faddey, Varfolomey və digərlərin vasitəsilə Bəli. Qüds patriarxlığı vasitəsilə göndərilmişdir Azərbaycana və buradakı Cənubi Qafqazın ən qədim kilsələrindən biri o Kiş məbədi, Nizdəki kilsələr bunun bir bariz nümunəsidir. Lakin dünya, demək ki, 19-cu əsrdə təəssüf ki, Çar Rusiyası tərəfindən Azərbaycan işğal edildikdən sonra oradakı, demək, Alban abidələri 1836-cı ildə, yəni bu birbaşa olmamışdır. Təbii ki, burada erməni kilsəsinin təsiri və nüfuzu nəticəsində onlar Alban kilsəsini özlərinə, demək ki, qərar vasitəsilə özlərinə ayrılmasına nail olmuşlar. Bununla belə Alban, demək, dindarları, bugünkü bizim demək, din qardaşlarımız olan, Nizdəki yaşayanlar onların davamçılarıdır və onlar öz evlərində ibadət edərək öz dinlərini qoruyub saxlamışlar. Dillərinin kitablarını və dinini qoruyub saxlamışlar. Və bu bir daha bizi göstərir ki, demək, onlar ermənilər, demək, harada ki, bir xristiyan abidəsi tapıldısa, demək, sübut eləmək istəyirdilər ki, dünyaya xristiyan abidəsi varsa, deməli, bura erməni torpaq olub. Bizim bu Alban kilsələrinin orada mövcudluğu isə onun tam əksini sübut edir. Əli müəllim, elə bu məqamda istərdik ki, həmin o dağıdılmış demək, dini abidələrin Azərbaycan tərəfindən, yəni bizim tərəfimizdən artıq bərpası prosesi ilə bağlı qeyd elədiniz ki, yəni layihə var, amma o həmin layihəyə keçməzdən əvvəl gəlin biz fevral ayının 18-də BMT-nin mənzil qərargahında İqtisadi və Sosial Şuranın Bərabərliyə Yeni Baxış adlı keçirdiyi video konferans formatındakı tədbirə də toxunaq. Çünki bu çox vacib bir tədbirdir və dini qurumlarla iş üzrə Dövlət Komitəsinin sədri Mübariz Qurbanı da burada iştirak edib. Bax, dediyiniz o məsələlər də qaldırılıb. İndi biz istərdik həmin ümumiyyətlə format barədə məlumat verəsiniz və həmin formatda Azərbaycanın iştirakı və qaldırılan məsələlər. Buyurun. Demək, BMT-nin İqtisadi və Sosial Məsələlər Şurasının, EKASOK-un
həyata keçirdiyi bu tədbir irqçiliyin, ümumiyyətlə radikalizmin istənilən formada ayrı seçkiliyin tamamilə aradan qaldırılması, bərabərsizliyin ləğv edilməsinə yönəlmiş tədbirlərdən biridir. Bu çərçivə demək 2030-cu ilə qədər olan gündəliyi müzakirə edir. Azərbaycan da bu sahədə qoşulmuşdur, demək öz fəaliyyətini göstərməkdədir. Belə ki, 2016-cı ildə Azərbaycan Respublikası Prezidenti Cənab İlham Əliyevin 2016-cı il sərəncamı ilə bu məsələ ilə bağlı əlaqələndirmə şurası yaradılmışdır ki, və bununla da bağlı daim işlər gedir. Bildiyiniz kimi BMT-nin bu tədbirində 18 fevralda Dövlət Komitəsinin sədri Mübariz Qurbanlı Azərbaycan tərəfindən iştirak etmişdir və orada məruzə ilə çıxış etmişdir. Cənab sədr çıxışında demək, Azərbaycanda aparılan bu sahədə dövlət, din siyasəti, multikulturalizm, tolerantlıq prinsiplərinə söykənən dövlət siyasəti, ölkə rəhbərliyi səviyyəsində təşəbbüskarlıqla çıxış edilən demək, bir sıra multikulturalizm, dinlər arası diyaloq forumları barədə məlumat verilmiş, yəni dini icmalara mənsubiyyətindən asılı olmayaraq dövlət tərəfindən edilən yardımlara toxunulmuş və xüsusən də qeyd edim ki, bütün dini icmalara, yəni fərq qoyulmadan maliyyə yardım ayrılır, təbii qazla dini məbədlər təmir edilir, bərpa edilir, yeniləri tikilir və Azərbaycanda məlumat üçün də deyim ki, hazırda 963-ə yaxın dini icma qeydiyyatdan keçirilmişdir. 2000-dən çox məscid vardır, 14 kilsə, 7 sinagog, dini məktəblər də fəaliyyət göstərir. Deməli, tədbirdə bu məsələlərə toxunulduqdan sonra xüsusən də Cənab Sədr tərəfindən burada Ermənistanın apardığı vandalizm, təcavüzkarlıq siyasətinə yer verilmiş. Demək, 44 günlük müharibə dövründə erməni tərəfinin həyata keçirdiyi demək, necə deyərlər, vandalizm aqları barədə məlumat verilmiş. Bilirsiniz, orada xüsusi qeyd edilmişdir ki, Ermənistan tərəfi bu öz təcavüzkarlıq siyasətini örtbastır eləmək üçün bu konfliktdə dini motiv, dini çalar verməyə çalışıb həmişə. Dini çalar verməyə, dini don geyindirməyə çalışmış. Sanki erməni tərəfi bir xristiyanlığa qarşı aparılan mübarizənin bir öncüllərindən biridir və burada İslam dünyası ilə xristiyanlıq dünyasını bir-birinə deyək ki, qarşı-qarşıya gətirməklə özünə xristiyan dünyasından tərəfdar toplamağa çalışmışdır. Bu da hamımız bilirik ki, və dünyada da bu absurd kimi qəbul edildi və heç kim, heç bir tərəf də buna inanmamışdır. İndi əlim, bu fevralın 18-i keçirilən tədbir, yəni BMT-nin İqtisadi və Sosial Şurasının təşkil etdiyi bu video konferans hansı nəticələri verəcək? Məhz qaldırılan məsələlər, dini abidələrə qarşı terror, antitolerantlıq siyasəti və bundan insanların, əlbəttə dini qurumların əziyyət çəkməsi, yəni sırf Ermənistan tərəfindən törədilən bu vandalizm aktlarından əziyyət çəkən həm insanlar, həm abidələrin yerə yeksan edilməsi. Bax, bu tədbir hansı nəticələri verə bilər? Burada demək 30-a yaxın məruzəçi, yəni ölkə iştirak etmişdir nazirlər səviyyəsində və burada qəbul edilən, demək, təqdim edilən mesajlar, söylənən ideyalar cari il iyul ayında da müzakirə ediləcək və orada çatdırılacaqdır. Belə ki, 2001-ci ildən qəbul edilmiş hər cür irqi ayrı seçkiliyin ləğv edilməsi, sosial bərabərsizliyin aradan qaldırılması ilə bağlı Durban prinsiplərinin 10 illiyi çərçivəsində bunlar da qeyd ediləcək və burada təqdim edilmiş mesajlar müzakirə olunacaq yenidən. Yenidən müzakirə olunacaq. Əlim, həmin o dağıdılmış abidələrin bərpası ilə bağlı layihə qeyd edirsiniz ki, hazırlanır. Yəni, artıq demək olar ki, elə layihənin hazırlanması əslində işlərə start verilməsi deməkdir. Yəni, işin başlanğıcındasınız. Başlanğıcında olaraq layihənin icra edilməsi hansı mərhələlərdən keçəcək və ilkin olaraq hansı işlər aparılacaq? Konkret ilk mərhələdə hansı bizim dini abidələrimiz
orada bərpa olunacaq? Yəni, var mı artıq bu layihədə bütün bu detallar? Buyurun. Bilirsiniz ki, ölkə başçısı da ilk növbədə işğaldan azad edilmiş ərazilərə səfər edərkən ilk növbədə dini abidələri ziyarət etmiş və orada öz çıxışlarını etmişdi. Bəli. Həmin çıxışlardan da biz görürük ki, yəni ölkə dövlət səviyyəsində quruculuq işləri anında başlanmışdır və bu planlaşdırılır ki, bütün dini abidələr yəni mənsubiyyətindən asılı olaraq məscidlər və kilisələr bərpa ediləcəkdir və bu ilk növbədə bu sahədə məndə olan məlumata görə Mədəniyyət Nazirliyi xüsusən məşğul olur və Mədəniyyət Nazirliyi tərəfindən ümumiyyətlə dövlət tərəfindən bu sahədə komissiya yaradılmışdır. Həmin komissiya çərçivəsində həmin abidələrin ilkin vəziyyətləri qeydə alınır. Dəqiqləşdirmələr aparılır. Həmin dəqiqləşdirmələr aparılandan sonra artıq bir növ başlanılacaqdır quruculuq işlərinə. Dini qurumlarla üç üzrə dövlət komitəsinin buradakı rolu necə tənzimlənəcək? Yəni, necə fəaliyyətin səyata keçiriləcək burada? Əlbəttə ki, burada dini icmalarla işləyən bir dövlət orqanı kimi biz də iştirak edirik və təmsil olunuruq. Xüsusən də dini icmalar vaxtdaşırı olaraq dini icma rəhbərləri səviyyəsində həm yahudilər, həm xristiyanlar, həm də müsəlmanlar həmin zonalara səfərlər edirlər. Onlar da öz gözləri ilə həmin o dağıntıların şahidi olurlar. Qeyd edim ki, diplomatik korpusunda nümayəndələri və mütəmadi ora səfərlər edir öz missiyalarını. Beynəlxalq təşkilatlar, xüsusən İSESCO öz missiyasını, yəni rəhbəri səviyyəsində həyata keçirmişdir və oradakı dağıntılar xüsusən də həm abidələrin dağıdılması, bundan əlavə də qəbirlərin də, məzarların, məzardaşlarının da dağıdılmasının biz şahidi olmuşuq. Əlbəttə ki, bu bütün cəmiyyətin bütün sferalarında fəaliyyət göstərən bütün qurumlar bu işdə öz dəstəyini göstərəcəkdir. O cümlədən də Dövlət Komitəsi. Aha. Və belə bir maraqlı məqam yaranır. Bax, siz qeyd edirsiniz ki, dini icmaların rəhbərləri mütəmadi olaraq həmin ərazilərə səfər edirlər və bu media vasitəsilə işıqlandırılır. Amma gələcəkdə dalım həmin ərazilərdə dini icmanın fəaliyyət göstərməsi, ya məsələn, qeyd edirsiniz ki, 900-dən artıq dini icma Azərbaycanda hazırda qeydiyyatdan keçib. Varmı elə icmalar ki, məsələn, artıq onların bərpa işlərindən, yəni böyük qayıdışdan sonra fəaliyyətləri orada təmin ediləcək? Tam orada konkret olaraq məkanlar var, məsələn, istər Kəlbəcər ərazisində, istər başqa ərazilərdə. Yəni, indi belə bir plan hazırlanır mı? Hansısa icmalar artıq ora köçürülsün? Bilirsiniz ki, dini icmalar ümumiyyətlə birlikdə qanuna, dini etiqad azadlığı haqqında Azərbaycan Respublikası qanununa görə dini icma birlikdə ibadət etmək niyyətində olan bir neçə şəxsin, yəni bir neçə şəxsin birgə ibadət etməsi nəticəsində Dövlət Komitəsinə müraciət edərək, yəni sayı, minimum sayı 50 nəfərdir. Həmin 50 nəfər olduğu təqdirdə müraciət edərək dini icma yaradır. Yəni Azərbaycanda bu gün 1000-ə yaxın, demək, bayaq da qeyd edək, 963 dəqiq desək, dini icma qeydiyyatdan keçmişdir. Əlbəttə ki, həmin deyək ki, zonalarda yaşayan icmalar, deyək ki, əhali, sakinlər bərpa işləri başa çatdıqdan sonra əlbəttə ki, oradakı Gövhər Ağa məscidi, Saatlı məscidi, bütün azad edilmiş dini torpaqlardakı, dini ibadət ocaqlarında da dini qurumlar yaradılacaq və fəaliyyət göstərəcəklər. Təşəkkür edirik, Əli müəllim, minnətdarım sizə. Qeyd edək ki, Azərbaycan dini abidələrinin Ermənistan tərəfindən biz terora məruz qalmasından danışırdıq və qeyd olundu ki, artıq həmin abidələrin bərpası ilə bağlı layihə də hazırdır. Bizim qonağımız isə Dini Qurumlarla İş Üzrə Dövlət Komitəsinin Xarici Əlaqələr Şöbəsinin müdiri Əli Həziyev idi. Salamat qalın.